Bura Lənkəran rayonunun Təngivan kəndidir. 5-6 ildən artıq bir müddətdir ki, evimizin 50 metrliyində təxminən tikilən bu karxana yaşayışımızı cəhənnəmə çevirir. Karxanadan ayrılan toz dumanı, konveynlərin gürültülü səsi, 5-6 ildir ki, artıq bu həyətimizdə bizə yaşayış cəhənnəmə çevrilir. Evimizdə 90 yaşlı nənə, 2 az yaşlı məktəbli, 8 nəfər, 9 nəfərdən ibarət ailə üzvümüz 6 ildir belə bir şəraitdə yaşayır. Bura bizim həyətimizdir. Xahiş edirəm aidiyyəti orqanlardan bizə kömək eləsinlər. Prezidentdən, vitse prezident Mehriban Əliyevadan xahiş edirik. Bununla bağlı bir tədbir görülsün. Evin 50 metrliyində belə bir karxana mümkün deyil. Xahiş edirəm ki, bizə köməkli göstərəsiniz.